Assalomu alaykum ekran oldidagi barliq ko'rilmalar va kichik do'stlar, hammalarning mush vaqti xayrlik bo'lsin. Tanuri ta'lim tarbiya markazimiz tomonidan o'rinlashtirilgan Balalar dunyosi programmasining tunji soniga xush keldinglar. Men riyosat jahadanlar Ayşe Muhammad bo'lman. Assalomu alaykum Ayşe da va ekran oldidagi barliq kichik do'stlar. Men sizlarga xushallik beg'ishlig'i do'stlar Ayşe Abdusalam bo'lman. Naq maydanğa kelgan kichik dostlar, sizlarning mush vaqtingizlar xayrlik bo'lsin. Sizlar bilan bir aqur tonchib chiqsak bo'lamdi? Bo'ladi. Sizning ismingiz nima? Sumayya Iltar. Yishim 9 yosh. Sizning chu? Hanifa Mahmud. Men 8 yoshda. Sizning ismingiz nima? Mening ismim Sudaysima Muhammad, 10 yoshda. Sizning chu? Mənim ismim Abdullah Abdusalam, bu yıl 8-20 yaş gəldim. Hə, həmanlarını bu yerdə görüb üçüncülük xoşal bulduq. Kiçik dostlar və ekran aldırdı ki, kiçik dostlar, bugünün qandaq gün hikayəlikini biləmsizlər? Biləmiz, ana dil günü. Dünya ana dil günü. Dünya ana dil günü. Həmanlarının ana dil günü gə mübarək olsun. Ayşe'den muşu program başlamasın buru ben sizden. Bugünkü muş dünya antil günümüz kandak kip çıkan şunu bir sorap baksam. Ayşe Afgan, nait yakışı bir sual sordunuz. 1999 yılı 17. Noyabr Birleşken Devletler Teşkilatı Pen Marip ve Mekimsi yığın içip 1952 yılı Bingal'da Anıtıl Künini Koğdaş yolu da kurban bolgan Anıtıl kahramanlarını hatırlayış için her yılı 2. ayının 21. günü yani bugünkü günü Dünya Anıtıl Künü kılıp biktip yokuluş kırdağına berip kalan tıllarının mükemmelliğini ve serhılıkını saklap qilishni tavsiya qilgan. Albatta buning ichida bizning uyg'ur tilimizmi bor? Vatan ichidagi uyg'urlar ona tili haqida so'zlash, uni xotirlash huquqi yo'q va pursidan butunlay mahrum bo'ldi. Ammo biz chatdalda yashayotgan uyg'urlar milliy mavjudligimizni saqlab qolish uchun oldi bilan ona tilini qo'g'dishimiz va uni parvish qilishimiz kerak. Albatta bu go'zal g'oyalarimizni sizlarda kelgusi avlodlarimizdan kutamiz. Bununğa, yani ana til günümüzə, ana tillarğa həssi qoş üçün ümidinlər barmı? Bar. Rəhmət edəm. Bu münasibət bilan ana til günümüzdən qandaq ortaq kib çıxanlığını bilib aldıq. Nəçi qısqaça qıpadım həm də şundaq bolsunmu? Undaqda da millətimiz hər xil fəaliyyətləri ötküzüb, dünyanın hər qaysı çaylarındakı kiçik dostlarım, Uyğur kiçik dostlarımız bilan özara söhbətlişiş arqılıq, özara dostluq arqılıq muş Uyğur dilimizi qoğdab qalış üçün barlıq gücümüzü çıxarışımız kerekə. Elbette sanım. Bizim bu programını uğurlaştırışımız mı? Bu ana tilini qoğdaşdaki basqan tunci qadımımız hesablanıp kaldı. İnşallah Allah'ın rahmet bilen bu qadamlarının toxtumayı devamlaşını ümit kılmız. Bol Ayşe'de. Ayşe'de programımızı başlamasın burun. Tanuri Təlim Tərbiyə Mərkəzindəki kiçik dostlarımızdan bugünkü muş ana til günümüzə atab bəkəgən kiçik bir köhnə soğusu bəkə. Qanamız birlikdə ortaqlaşıb baxandıq. Buldu, əlbəttə buldu. Qini Tanuri Təlim Tərbiyə Mərkəzimizdəki oquvçularımızı təhmiyyətlə. Əsləm ləykum. Xoş gəlmə. Qaysı məktəbdə oxuyursunuz? Tanuri Təlim Tərbiyə Mərkəzində. Hə, oxşunlar qandara? Yaxşı. Hə, bubdu. Bugün bu yerə qandaq bir soğatlar bilən kəldənlər bizə. Abay Ayşə açanla dedi, Tanuri Təlim Tərbiyə Mərkəzindəki qızlarımız şundaq bir gözəl bir hədiyə bilən kəpti dedi. Qandaq hədiyə bilən kəldənlər? Bir naxşı. Naxşının ismini mə, bilpaqsaq bulamdı? Anıcəcəm. Hə, rəhmət, onda səhnə siləgi qaldı. Ana dilim, can dilim, bana güzel dil verdi. Yürüyüm gel, iyisin, hoş bıraklık gül derdi. Vatanım
sen bilen. Sen tügimez hazine, haman men gümen bilen. Sen tügimez hazine, haman men gümen bilen. Sen bilen ilim fenni hikmetni, meşilimde bilimen yurutkaçka yolumni. Yeşili dut ısınlar, ravan dolar müşküller. Sen bulgaçka can dilim, sosyal yaşar sebiler. Sen bulgaçka can dilim, hoşal yaşar sebiler. Hoşal yaşar sebiler. Rahmet, naiti çıraylık ve güzel özenler, okşaş, Uygur'da güzel bir tıl ege, tıl bile nakşe geldin. Rahmet. Savadaşlarımızı alkış bir alışı payaylı. Ondan sonra Ayşe'de programımızdan birinci bas kuşağı başlayıp gitmem dok. Evet, buldu. Kızlarımız şünçilik çıraylık bir nakşe itmedi. Belki Uygur tılıdek güzel bir tıl bulması gerek de oynayman. Şunu için bütün dünyadaki Uygurların bu güzel tilimizi kadirlişini ve bunu mengü miras kılışını ümit kılman ve ümit kılımız. Balılar Dünyası programımızın tuncu baskıcı hazır başlanmakçı. Balılar Dünyası programımızın tuncu baskıcı ötgür tılım. Rahmet. Bu baskışını ben düşündürüp koyayım. Bu baskışta Uygur atı boğularımızın bütün hayatının mücessemleşidin kapkağın bizgi terbiye ehmiyetke iyi boğulan Uygur halık makal temsillerden bir sanlığa işkidin de birme. Şunu ben beşini başlayayım. Ahırını sile, ahırlaştırı sile. Kandak bulamda? Onda ise kimden başlay? Kaysan adın başlay? Kızla atırıptın başlay. He? İsmimiz unutkalım, isminiz neydi? Sümeyye. Sümeyye. Onda da başladım. Vakıtka altın kiler? Altın din vakit gelmez. Altın mı? Altınga vakit gelmez. Altınga vakit gelmez. He, İlimsiz Adem? Bilim... Meyvesiz derek. İlimsiz Adem? Meyvesiz derek. Hee, yakşı. Emdi, etiye siz geldik. Bilmeslik ayıp emez? Sormaslık ayıp. Hee, doğru mu? Doğru, he? Bilmeslik ayıp emez, sormaslık ayıp. Çırak öyünü yurtudu? Bilim kâhını yurtudu. Haa, yakşı. Şimdi oğalla terapke geldi. Senin başlay. Südeyiz mi? Tismin? Südeyiz. Kiyinki pişayman? Özünge düşmen. Kiyinki pişayman? Özünge düşmen. Hürmet kılsan çonga? İşin tartar onga. İsmin ne miydi? Abdullah. Belik çon birini yener? Bilimi çoğun minni yığar. Yaxşı. Gəm kılğıca? Pəm kıl. Gəm kılğıca? Pəm kıl. Əmdi bu maqal təmsilən o bildikən silə. Mənisini biləm silə? Bilislə. Bilislə. Dostladım bir maqal təmsilən mənisini sorab baqamdım. Sorab baqil, əlbəttə. Bülüdü bula. Mən bir maqal təmsilindəy, silə mənisini dağla bulamdım.
Bilməslik əyib əməz, sormaslıq əyib deyən bu maqal təmsilinin mənisi zadı nəmə? Kimdə baxıdım? Abdüsalam dinkəldi. Bilməyən nəsləni bilməyən nəsləni sorsanla əyib əməz, sormasanla əyib deyən gəb. Hə, yəni, bilməyidikən mədəb xicil bulub, tatınıb yürgəndən, onundan bülüb, bilgələrdən bülüb, sorub, izdinib, ügünüş o yaxşı adı. Şunlaq o, xicil buluş yox, şunlaq demək çox o. Əmisə qızlarda yəni birinə sorab baxalıq. İlimsiz adam, meyvisiz dərəx. İlimi bulmağan adam, meyvisiz dərəx qoxşaydı. Yəni, meyvi bəyməyən dərəxnin ya bağvəngə, ya insanlığa işqəndə paydası olmaydı. Şundaq o, meyvi bəyməyən dərəx ətraf ediklərini həm bağvənini həm xoşqıla alaydı. Şuna bilimlik adam qında buldu, meyvilik bir həm adamını xoşqıla alaydı, həm bir dərəx qoxşaydı. Rəhmət. Ayşədə birinci basqışımızın kiçi dostlarımızla nəhayət onuşuq bir halətdə pütürü aldıq. Onda xoğusa, ikinci basqışını başlayıb gedəyilmə? Əlbəttə, buldu. Ballar Dünyası proqramımızın ikinci basqıçı Çiçən Bala. Proqramımızın ismidin silə his qıldığına Çiçən Bala deyən əqıllıq bala deyən buldu. Proqramımızda iki sual soraymız. İki sualını soraymız, amma bir sual ekranqa qarab cavab verislə. Birələm silə? Yaxşı, ondaqda Abay qızla tərəbdən başlayan, əndi oğalla tərəbdən Ayşə açalına başlaydı. Ayşə. Birinci sual nə südəyi səndən soray? Bir yıl, qançı gün, qançı ay və qançı pəsil? Bir yıl, 365 gün, 12 ay, 4 pəsil. Ondaqda mamış 4 pəsil sanab verələmsə? Birincisi ətiyaz, ikincisi yaz, üçüncisi küz, dördüncüsü qış. Doğra, nəyət yaxşı. Əmrsə, ikinci sual. Əstaydil, yəni sözün mənisini mə? Qoğul qoyuş. Doğra, bir işini qalan vaxtında, bütün diqqətini şu işqa verib qalan vaxtda, əstaydilıq bilən şu işini qalan bulsam. Ondaqda üçüncü sualımız ekran arqalıq keldiğən sual. Bu ekranda körüb duğan bu məşhur şəxsinin ismini mi biləmsə? İsmi Məhmud Qaşqırı. Doğra. Əmrsə, sən bu Məhmud Qaşqırının danlıq əsrinin ismini biləmsə? Türkdülər divanı. Toğrat, savad işimiz bir alqışa vəyirəm. Əmrsə, ikinci, yəni bir dostumuzdan sorab baxsam. Uyğur tılda qanç sözüq davuş ba? 8. 8 sözüq davuş, toğra. Əmrsə, uyğur tılda cəmi qanç ərib ba? 32. Nəyət yaxşı. Əmrsəni yəni bir sorab baxsam. Vətinimizdə ana dərya dəb atıldıqan dərya qayıs dərya? Tarım dəryası. Toğra, tarım dəryası. Əmrsəm, mən siləyə bu tarım dəryası haqqıda qısqıcı bir düşənci verək. Tarım dəryası cənubda tənritiqi, yəni şimal tərəbbi də tənritiqi, cənubda bu olsa qarqorum teğinin oturuqa caydaşqan. Tarıqda bu tarım dəryası Lubnur Kölüyə aqqatdı, likin hazır Lubnur Kölüyə yetməkdən qurub getdi. Və yəni birgə bu tarım dəryasının suyu nəhayt tatlıq, yəni İssə qanmıqı dək dərəcədə, şüncələr tatlıqə. Yəni bir gibi olsa, bu tarım dəryası dünya boyca ən uzun 99-cı dəryə. Bulaldınlamı? Bilaldıq! Ondaqda üçüncü sualımız gəlsək, yəniləm ekran arqalıq keldiğən sual. Bu ekranda körüb duan bu akaş nəmiş qatıdır? Nani qatıdır? Doğra. Əmrsə uyğurlar nani nəmi deyə qudur? Tonuda. Tonu deyə qudur. Əmrsə, səmiş uyğurlarının günlük qarati deyilən nallarının isimlərini biləmsə? Gicdinan, aqnan, küncütlüknan. Nəyəti yaxşıyəm. Doğru cavab bədən. Əmrsə, üçüncü mayrımız qoydan bu qədər. Əndi qızlağı kəldoq, oğullar şüncək əqıllıq gəsilərini körəyliyə, hə? Qızımız sizdən soraydığan sualın, Kökləm deyən söz qançı buğumdın tüzülgən? İşki buğumdın tüzülgən. Toğurma? Toğra. Toğra. Bizə üzüb ayırıb verəlləm siz? Kökləm. Toğra. İkinci sualım. İtkar cəməsi vətinimiz Şərqi Türkistanın qaysi şəhrigə cəyləşqən?
Qashqar şehrige caylaşkan. Qashqar şehrige yani en güzel bir şehrimiz yani. Bu şehrge bir bakan mı? Yok. Bir işini arzu kılam siz? Bir arzu kılımen. İnşallah bunu buldu. Hem de üçüncü sualınız ekranga karab cevap veriş. Ekranda Avud Dadaş koldu tutup çilvatkan Uygur çalgu esvabı yani müziki esvabı ismi ne mu? Ravap. He, ravap. Bu şey Uygur müziki çalgu esvablarına alakadar yani kandak esvablarını bilsiz, bilemsiz. Mau ravapken mesela? Tutar dap. Hmm, duttar, dap, tembur, gıcek diyendek nurgun nurgun yani bizden uyğur çalgı esvaplarımız var. Rahmet. Yaxşı cevap verdiniz. Şimdi 4. mahirimiz Ətiyə kız. Ətiyə sizden soraydığım birinci sualım. Apardı mini maşında mektepke apam bugün diyen bu cümleni en ravan şekilde ekilip kuraştırın. Apam beni bugün apam bugün benim ya hiç kısı yok, hiç kısı yok. Kim koraştırıp bir de kızımız koraştırıp bugün apam mektepke maşina bilen apardı. Ya tazı ravan bulmaya kaldı. He? Apam bugün mini maşında mektep kapardı. Tekin bir ravanlaştır bakalım o. Apam bugün mini maşında mektepke apardı dedin sana. Bugün apam mini maşında mektepke apardı desek tekin mi ravan bulduk ya? Şunda ko? Şunda. Ne? Ətiyə sizge ikinci sualım. Muşu Həsən Hüseyin kandak payda buldu. Yağmur yağan dikin. Yağmur yağan iken payda buldu. Ondan da Həsən Hüseyin kaç kılırağında biləmsiz? 7. 7 kılırağında. Rəhmət. Yaxşı cevap verdiniz. Ayşə Hüseyin, müşü 7 kıl Həsən Hüseyin'in rəngini müşballarımızğa və ekran aldırdı, dostlarımızğa da verəmsiz? Əlbəttə buldu. Həsən Hüseyin yağmur yağıp oğandı iken çıxıdı və cəmi 7 rəngi tüzüldü. Seyrək rəng, binəpş rəng, aplisir rəng, kök rəng, qar kök rəng, yeşil rəng və qızıl rəng. Bilib aldınızlar mı? Bilib aldıq. Əmdi Ətiyə sizin ən axırqı sualınız ekranğa qarab cavab veriş. Ekranğa qaran ekranda nəmi çıxıb atdı? Oğ tərəfdəki çaydan. Çaydan mı? Hə. Çaydan mı? Bunun yin. Bunun yindi toğun nəmi o? Piyalı. Piyalı. Ondaq da piyalı, piyalığa çayını nimbilən qoyumuz? Çaynaqdan. Hə, uyğurlarda çaynaqı çay dəmləyimiz, piyalda çay içimiz. Şundaq mə, ondaq da avu, birisi çaynaq, yan birisi piyalı. Ondaq da mal sol tərəbdə toğan rəsim nimdəb atayımız? Sanka. Somka. Uyğurca atılışı bunun somka. Bunu əmdi maçətəldə yaşavatqan ballarımız köpüncə aşı özü turvatqan yanın nam bilən ataydı. Şunga doğru bolğan uyğur til bilən atışanlarını ümit qılımız. Rəhmət. Həmmələ şüncilik əqıllıq gənslə. Ayşə, ikinci basqışını mı naiti qəlbilik axırlaşdırıq aldıq. Bizim bu nəx meydandaki kiçik dostlarımız naiti əqıllıqkən, ekran aldıdaki kiçik dostlarımız mı həqəcən bu suallarının cavablarını alınma qəcən bildi, həm bulanın xata cavab bəgən bolsa doğru aldı, dəb oylayman. Əmdi proqramımızın üçüncü basqıcı Ana Məktibim. Kiçik dostlar, Antıl Batı Tanuri Təlim Tərbiyə Mərkizini biləmsilə. Bu bahçedeki çıraylıq güllərini körüb baxdanlamı və bu bahçedeki tatlıq və nait şirinlik meyvələrini öz qolunla bilə üzüb yap baxdanlamı. Ondaq da Tağ Nuridə bu güzəl bir bahçığı verib saylı qılıb giləyli. Həminlər ekranı mərhəmət. Assalamu alaikum, dünyanın hər qaysı yerlərindəki tağadilər, sevimli qızlarım, yaxınlar. Bilimli çanqılan, qəlbimizi soğurmaq alın etsin. Tanuri təlim
Ana Mektep 2017 yılı 9. ayının 1. günü 2 nəfər kəsbi oxuqçı və mini öz içi qalğan 30 nəfər oxuqçı bilən qurulğan bulub, Harmaz bağlanlarımızdan bizni köngül koyup pərviş kılışı bilen hazırgıca 20 sınıf ve 320'den artıq oquqçı var. Mektubimizde ana dildən başqa Quran, Şərqi Türkistan coğrafiyası, matematika, ingilis dili qatarlıq dərslər mu var bulub, müəllimlerimiz nəhayəti qısqanlıq ve düşünüşlük kılıp sözləb verirdi. Bunundan başqa, bizden kızıqışımızda qarda her xil universal derslerini orunlaştırgan bulup, bunun işle biz həmmidin hüsün xat, dersliki ve qeymiçilik dersini nahaydi yaxşı gördük. Müellimlerimizden köl koyup, bir mu bir ügüt işleri, mən ve dostlarımdan anı mektifimiz gibi olgan sövgümüzünü texim o aşırdı. Anı mektifimini anlayan Amerika, Fransiya, Yaponiya, İndoneziya qatarlıq nurğun dövlətlərdən gələn müxbir tağadilərimizdən məktubumuzu ziyarət qılışı bizni həyəcanlı sinifli qalmay, İndoneziyalik ballarının məktubumuzə gəlib biz bilən öz ara dostluşu bizə texmo bir aktiv energiya boldu. Yıqında texi marib söyər tağadilərimizdən yardımı bilən çox azadə siniflərimiz var boldu. Məktubumuz yenə kütübxana, milli mədəniyyət öyü, Aşxanıdın tərkib tapqan bulub, bu mehli ıssıq məktubimdə ustazlarımız bizdən ruhi və reali tərəflərdən birdək yetişib çıxışımız, milli mədəniyyət əsasında özlüyümüz və mövcudluğumuzu saxlaş bilən birgə, bizgə oxşaş yaramlıq ızbasarlarını yetişib çıxış üçün ün-tünsüz xizmət qılıb, toxtumasın izlənməkdə. Mən və savaqdaşlarım 2018-ci ili Dünya Uyğur Qurultayı tərkibin uğrunlaşdırılan İstiklal Marşini uğrunlaş müsabıqsında altın medalı yeyişdik. Və şu ili İstanbul'da ötküzülgən Anı Tıl Söylüsü və Nuruz Keçiliki şundaqla hər ildəki 23-ci aprel Balılar Bayrimi qatarlıq fəaliyyətlərgə təklif bilən qatnışıb köpülgən alqışlarqa və qollaşlarqa yeyişdik. Müəllimlerimiz texi biz Uyğur ballarının inak ittifak dostluğunu texi moravajlandırış və ana dil baylığımızı mollaşdırışımızı məqsəd qılıb, məhəlləmdəki əhmiyyətlik bir gün fəaliyyətini orunlaşdırdı. Bu fəaliyyətdə biz nurğun dostlarını tipib aldıq və bilikdə Uyğur ənənəvi oyunlar, zihin sınaş, arğancı tartış qatarlıq nurğun oyunlarını birlikdə oynadıq. Bunlardan başqa mən, savaqdaşım bilən ustazlarının yetəkçilikdə muzeyxanlarını və Uyğur qol hünərvənçiliginin bilik bolğan gilən toquş qarxanısını ekskursiya qıldıq. Dalı sayahatlərgi çıxdıq. Könlük dərslər və əhmiyyətlik fəaliyyətlər bizmin içib qanmaydağan şehrin bolğamızğa aylandı. Manı bu minin anı mehtibim, tanın nurudək süzük. Manı bu minin harmas bağvənlərim. Tanrının nuru dək cülalıq. Manı bu minin savaqdaşlarım. Tanrının nuru dək sap və qubarsız. Kilinlar, atbaqçı bolğan tanlarımızın nurları. Uyğur üçün kilinlar. Anı tilini qoldaş üçün kilinlar. Tövəndə Tan Nuri Təlim Tərbiyyə Mərkəzimizdəki güzəl bir görünüşləni ekran arqılıq gördük. Tan Nuri Təlim Tərbiyyə Mərkəzimizdəki oxutqucu ustazlar həminlərdən Allah razı olsun. Şünçilik güzel, söyündük. Anı tili üçün bunçilik tökbülərini qoşqan bir yerlərinin barlığını, yəni bunun bilənlə əməz dünyanın hər qaysı caylarda bunda anı tili məktəblərinin barlığı işinimiz, həm bu məktəblər bilən hər sanda ortaqlışımız, həm körçümüz. Tan Nuri Təlim Tərbiyyə Mərkəzimizin bundan kinki xizmətlərə uğuşluq və utuqluq diləyimiz. Ayşədə ondaqda proqramımızın 4-cü basqışını başlayıb getəmdik. Əlbəttə buldu. Ballar Dünyası proqramımızın 4-cü basqışına qədəm qoyduq. Ballar Dünyası proqramımızın 4-cü basqışı bolsa, naiti hayacan. Vay vay, və aleykum əssalam, çöçəkçi buva, yaxşımsınız? Yaxşı, yaxşı. Vay, mən hazır sizni ilan qılıb ballarını tuyuqsuzluq xoş qılıb etsəm, özünüz çıxıbsınız qo.
Şu umak ballarım bilen bir yüz görüşey. Ulağa yakşı yıkayılan sözler bereydip çıktım. Oy rahmet, rahmet. Ekran aldı diki balla. Sizler mi hoş buldun lan mı? Bugün çöçekçi babamızdan çöçkini anlaydık emmiz. Kandak çöçeklerini ekeldi ki köre bakaylı. Oy. Rahmet. Çiçekçi boğa, çiçeklerinizin başlap verem siz, anla bakaylı. Makul. Evet. Makballarım, bugün ben sizlere iki dost hakkında çiçek sözler vermek için anlaşını kalam sizlere. Ondan bolsa, iki dost hakkında çiçekimiz başladı. Burunun burnusu da Ahmet ve Sehmet isimli iki dost ötken iken. Bunlar küçükliğin başlayıp birli oynayıp çoğun bulup intayın inak ve icil ötüdüken. Ahmet bolsa bir kadar uğruk ve çakkan iken. Sehmet bolsa simiz ve biraz kalan bayrak iken. Bir günü bu iki dost uzun seferge atlanmak cevaptı. Ve seferge çıkış aldı da Sehmet isimli dostu Ahmet isimli dostuğa mundak depti. O doğaç. Men biraz simiz ve kalampay. Sefer de sana kıyınçılık yaratıp bu işimden ensireymen. Eğer bile bala kazak uçurup kalsak kanda kılamız. Dipti. Sehmet adışı. Vay adaş herkes ensirme. Men bayi adı işinim olmaydı. Her kanda kıyınçılık bulsun beni menel kılmen. Dipti. Bunu anlayan Sehmet intayın hatırcan ve kursan yaptı. Bu işki dost seferge atlanıptı. Minipti uzun yıllarını besbetipti. Ve bir ormanlık kepti. Bu ormanlıkta bu işki dost şunda o meni bassa oldu dün çoğun bir ayık. Bu ayıkını görgen Sehmet intayın korkup gitipti. Ve adışıga adaş o yerde bir çoğun ayık kilip oturdu o konda kılmaz depti. Bu ayıkını görgen Ahmet dostunu unutuptu ve bağırı küçü bilen ayık geldi dep kaçışkı başlaptı o. Ayıkını görgen Ahmet dostu Sehmet'ni unutuptu, beter tükip etipti. Onun kendini Sehmet mi? Jügreptu. Dostum, beni saklaptu o kadar jügreşki başlaptu. Ahmet jügrep jügrep oldu dedi ki çoğun bir derek çıkıp yaptı. Sehmet mağkıdan jügrep o derek çıkıman deyip yağmışıptu, yıkılıp düşüptü. Yeni yağmışıptu, yeni yıkılıp düşüptü. Pekatli o derek çıkanmaptı. Ve dostu, dostum, bana yardım kıyın. İyik yıkılıp kep kaldı. Benim derek çıkıp alışımda yardım kıyın deyipti. O ayıktan korkup gitken Ahmet Sehmet'e yardım kılıçtığına vazgeçipti. Ve adaş, bu derek bek küçükken deyin ha. Bu derek eşkilimiz çıkıvasak, biz çıkıvakan şakkar astısınıp yıkılıp düşsek, eşkilimiz ayık yap gitmem de o. En yaksan başka mal tapken deyipti. Bu gepten katı hayran kalan Sehmet dostu dostum, ben sen çıkan şakkı çıkıvamayım ben. Azırak tepki çıkıvasam lan buldu, bana yardım kısan bulmam da deyipti. Ahmet yardımını kabul kılmıyordu. Mağ, başka yardım, başka amal tap, depti. Bu kaptan kattık aceplengen, kattık azaplanan Sehmet nimkılarını bilmeye kaptı. Şunçilik işengen dostunun onun yüz örüşü onunla intayın eğir kaptı. Sehmet bu halda turvatkan da küçük vakta çoğun dadısının yani buğusunun onun kıkan bir nesiyeti iyisi ki kaptı. Sehmet küçük vakta da buğusuyla birge oğu çıkan iken. O da onun çoğun bir yılan uçurup kalan iken. O yılandan kanda kutluşun bilmey, buğa, bana yardım kıl, bana yardım kıl, deyip toğulup gitken iken. Buğusu onunla temkin aletti, oğlum, kattı midir miğen, kalayım kan hareket kımmıgın. Eğer sen şunda kısan, yılan özü gidin, kitip kalıdı, diken iken. Sehmet buğusunun digini boyunca, hiç kanda kalayım kan hareket kımmay, cimmi tuturgan iken, yılan hakikaten kitip kalan iken. Sehmet eceplenip babasını sorgan iken. Buğa, eğer ben kiyen böyle iyi kuşurup kalsam, yeni başında kılışım gerek mi? Digen iken. Babası tebessüm kan alette, şundak oğlum, kiyenci böyle iyi kuşurup kalsan mı? Eğer ölükünü doğrayıp nefes almayı cimmeti yetip alsan, iyi mi? Kitip kalıdı, digen iken. Sehmet bu kiyen ahval asırı babasının bu nasihetini eslepti. Ve başında kılışını, başında kılışına kara kılıp ve yetip yaptı. İyik mi yitip kepti? Yitip kepti, Sehmet'in şunda bir puraptı, beni hükürepti, onun dikin iyik mi kitip kaptı? Şunun bilen derehtin üstü tuğan heyliği uğruk Ahmet bu işlerini körüp intayın hayran kaptı.
Səhmət mu eyxın kətkini görüb, asta ornudun turubdu və babasının bu nəsiyyətini qağallıq üçün, babasının nəsiyyətini bir gün cinnini qutquzub qağallıq üçün, babasına çoğunqur təşəkkürünü bildiribdi və babasının xursan bubdu. Bu işləni görüb, heyran qalqanız. Əhməd dərəxtin səhirəyib düşübdü də, bu səpərinin qalqını yalqız məngəşdən əsirəb, dərhal ağınızgə, dostuqa xoş əhməd qılışqı başlabdı. Dostum, ey adaş, bayanqı eyxilən bir ağın da acılığı var mı deyə, qulqını pısıldab qoyab, kit barıdığı, deyibdi. Səhməd bolsa dostunun gəbləri pisənd qıb qoymay, yoluqa davam qıbdı. Dost de onun kendini yügürəb, yenə xoş əhməd qılışqı başlabdı. Amma Səhmədinin dostu Əhmədin könlü intayın azar yəbdi. Qiyin əhvalda onu taşlab qoyub, onun yardım qımqallığı onu intayın könlü gəkəbdi. Əhməd bolsa dostunun ağıdın yeni yügürüb, xoş Əhməd qili veribdi. Də Səhməd dər qazab bulub, mundaq dəbdi. Boyamqı eyiq, eləqə uğruq adışın, əs qatmaydıq əmür nəmikən. Səni zor qiyin əhvalında yalqız aşaq qoyab, dər əmtəfisik çıxıbdi. Ən yaxsı onun olan dost bulmıqın, dedi şo, dəbdi və yolunu davam qıbdi. Əhməd bolsa özünün qanda xata iş qıb qoyallığını dörd uçaqda his qıbdi. Və içindən bu mənim cancıgar dostum idi. Kiçikimizin tatıb birlə oynab çoğun bulmadıq mı? Mən bu dostuma qandaqsıya bundaq yalqız taşıb qoydum, dəb öz içinibdi. El yurt bunu bilib qalsa qandaq qılmən, dəb azab çəkibdi və dostunun arxadan onun könlünü eləş üçün yügürəşki başlabdi. Şunda qılıb, hikayemiz, çöçükimiz axırlaşdı. Qandaq bulduram, Səhməd kiçin ağırdı mı? Bir çayrı Səhməd. Dosti, ona qiyin əhvalda yenidən taşıb qoyub kətdi, şundaq mı? Siləmo, əgər birə dostunla qiyin əhvalda qalsa, mucu Səhməd qoxşaş azab çıqdallığını, hər giz insanların çıxamanla və dostunlarını hər giz qiyin günə taşıb qoymanla bulamdı. Balırım, bizdən hər çöçükümüzdə çoğun hikmətlik sözlə və təlim tərbiyələ badır. Bu çöçükümüzdək təlim tərbiyə bolsa, insanın uluğu var sözlərgə, taşqı qiyafəti qarab, baha bəməzlik gərək. Olanı insanları saxlanla bulamdı. Balırım, bizdən bu hikayədən alıqan yeni bir dərsimiz bolsa, yaxşı dost, səbərdə sınırlar deyən maqal təmsil, bunu çöçükümüzdən qalqan, bunu insanları saxlanla bulamdı. Rəhmət, balırım. Bu an naiddi, əhmiyyətlik və yaxşı bir çöçəkini sözləbədiniz. Bu nəx meydandiki və ekran aldırdı ki, dostlarımız bu çöçəkini alıb naiddi xoş buldu dəb oylayım mən. Həm biz çoğunlanma üçüncülü xoş bulduq. Həm davamlıq hər sandiki proqramımız gəlib, ballarımızğa müşündəq əhmiyyətlik, yaxşı çöçəklərini sözləb, təlim tərbiyyələn bəsiniz. Biz intayın xoş bulmuz. Rəhmət, rəhmət, əlbəttə, inşallah, mən yeni kilmən, siləyə təxım qızqarlıq, təxım yaxşı çöçəklərini yetibirmən, mənim başqa yadımın işlərim var, mən gitib qalay, baldırım. Bu aslında sevdiklər ki, sandı 400 lirə saxlayım. Rəhmət, rəhmət, çoxum kilidən, baldırım. Ayşə ədə, şəxsən mən muşu çöçəkçi bu ayına etxan çöçəkidə nait təsirləndim. Dostlarımızın bir şeyi künçükən vaxtda kəynimizgi qarmaq keçib gətməsin, bəlkə o dostumuzga yardım qılıb və inək itibəqə çüşümüz gərək gə. Əlbəttə, Ayşə sənim, bu səmimilik, işəş digən insanların güzəl əxlaqlardın bir türü hesablındı. Bu güzəl əxlaq kiçik dostlarımız, bu yada otdağın kiçik dostlarımızla əməz, bəlkə mühacirətdə yaşavatqan bütün-bütün çoğun kiçik həmməylənin bu səmimiyyət, işəş, dostluqni mükəmməlləşdirişini ümid qılımız. Ayşədə 10-daqda proqramımızdan 5-ci basışıq ödəmdik. Əlbəttə buldu. Ballar Dünyası proqramımızdan 5-ci basışıqçı bolsa, kim əqıllıq? Bu səhibimiz intayın əhmiyyətlikdəb oylayma. Bu səhibimizdə ekran aldıdı ki, dostlarımızğa qoyduğan qızqarlıq sual tepişmaqlarımız var. Bunu ən tiz, həm ən toğru tepi alğan işki dostumuzğa biznin kilər qısanda isimləri ilan qılınıb, mükapat boyumi taqtıldı. Cevabını tapqan kiçik dostlarımız WhatsApp arqılıq bizgə əvəzsanlab oldu. 0552-292-6084 0552-292-6084 Bu qitim ekran aldıdı ki, kim əqıllıq səhibimizgə qoyduğunumuz bolsa, bir
intayin menlik bir tepişmak. Ondaq da kiçik dostlar hazır mısınlar? Tepişmak ne ettim? Tulun aydak yumalak pişar otta kaklanıp küncüt piyaz siyadan turar ana çaplanıp hemme amrak yemeklik tepip bekin oylanıp. Hürmetli küçük dostlar, hemenlerini kirenki saatteki programımızda saklayımız. Bu sualının cevabını hani kim en tiz, en doğru tip aldıkin. Ekran aldıdaki küçük dostlar ve Nağ Meydanı'ndaki küçük dostlar, Balla Dünyası programımızı ahırlış baskıçığa geldi. Hemenlerinin ekran aldığa ve Nağ Meydanı'na kepeginanlığa tolumu rahmetimizini bildirimiz. Ve ekran aldıdaki dünyanın her kaysi caylarındaki küçük dostlarımızın Nağ Meydanı'na gelip bu programımıza biz bilen bile ortaklaşıp katnışını tolumu ümit kılımız. Sizlerin hoşçalıkınla elbette bizim hoşçalıkımız. Siler külünle bütün cihan külsün. Hayırlı hoş, kiler sanı görseli, billi hoş demdi. Hayırlı hoş.